rayonunda 7 nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Ləkk kəndi ərazisində qeydə alınıb. 2 Lada markalı minik avtomobilləri toqquşub. Nəticədə hər iki avtomobilin sürücüsü daxil olmaqla 5 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılar rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Bunlar Bərdə rayon sakinləri Ramazanov Sərxan Əlikramoğlu, Qurbanov Elnur Dəmiroğlu, Süleymanova Tahir Məhiyyəddin qızı, Məmmədov Elman Əjdəroğlu, İsmailova Zəminə Səməd qızı, İsmailov Xankişi Elçinoğlu müxtəlif dərəcəli bədən xəsarətləri ilə rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Mirqəmər Mənsimova, Şamxal Cəlaloğlu, Səs TV, Bərdə.